Aşıq Namiq Fərhadoğlunun Xoş Ovqatda Sənin Ulduzun televiziya musiqi yarışmasının iştirakçılarına dəstək olaq. 1. Zeynəb Gəncəli 2. Alim İmişli 3. Nadir Vəfalı 4. Nəzir Məmmədov 5. Münəvvər Sarızadə 6. Rəşad Sultanov 7. Aşıq Ələmdar Nəsirli 8. Sərxan Əmrahlı 9. Hafiz Ağcabədili 10. Murad Abbasov 11. Ehtiram Çərkəzli 12. Elçin Məmmədov 13. Arzu Ümit 14. Pirdəmir Binəqədli Azərsel abunəçiləri iştirakçı nömrəsini yazıb 8270-ə 1 səs, 9270-ə 10 səs, 9570-ə 20 səs yollaya bilərlər. Səs ver və xoş ovqatda sənin ulduzunu özün seç.